etdirib. Bu yolda sizə uğurlar arz edirəm, can sağlığı arz edirəm və eşq olsun sizə. Hörmətli professora Mara Kuşuşa, Bezgi Oğlu'ya görə təşəkkür edirəm. Çox sağ olun. Deyəsəm, bugün əsas yük istiqlalçı millət vəkilləri üzərindən düşür. Sözü istiqlalçı millət vəkili Müsavat Partiyasının başqanı hörmətli Arif Atılıya verir. Çox sağ olun, Nisa bəy. Hörmətli xanımlar və bəylər. Bütöv Azərbaycan Milli Birlik Partiyasının sədri İstiqlalçı Millət Vəkili Hacı Baba Əzimov burada Milli Birlik mövzusunda çox qiymətli fikirlər səsləndirdi. Təbii ki, həm siyasi partiyalar, həm ictimai təşkilatlar, ictimai birliklər, tövbəlikdə Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına birlik, həmrəylik lazımdır ki, Azərbaycanın düşdüyü bu ağır vəziyyətdən ölkəni çıxartmaq və Azərbaycanı xilas etmək mümkün olsun. Azərbaycan hakimiyyətinin apardığı həm daxili siyasət, həm xarici siyasət əslində Azərbaycanın mənafələrinə daban-dabana zidd olan bir siyasətdir. Azərbaycan hakimiyyəti elə bir siyasət aparır ki, Azərbaycan vətəndaşları Azərbaycanın çoxlu gəlirlərinə, maddi sərvətlərinə, Azərbaycan xalqının zəhmətkəş olmasına baxmayaraq xalqımız ağır sosial vəziyyətdə yaşayır. Azərbaycan xalqının əksəriyyəti bugün gündəlik dolanışıq problemləri ilə məşğul olmaq zorundadır və gündəlik tələbatını ödəmək uğrunda daim mübarizə aparır və həyatını buna sərf etməyə məhkumdur. Azərbaycanda yaranmış dözülməz vəziyyət ucubatından milyondan artıq vətəndaşımız Rusiyada yaşamağa məhkum edilib, Avropanın bəzi ölkələrinə, Türkiyəyə və digər ölkələrə getmək məcburiyyətində qalıb. Azərbaycanda qalıb burada fəaliyyət göstərən insanların heç bir təhlükəsizlik təminatı yoxdur, əmək təhlükəsizliyi təminatı yoxdur, şəxsi təhlükəsizlik təminatı yoxdur, övladlarının gələcəyi ilə bağlı təhlükəsizlik təminatı yoxdur. Yəni, Azərbaycan bugün təəssüf ki, çıxılmazlıq girdabına yuvarlandırılır və bu, Azərbaycan hakimiyyətinin apardığı siyasətin nəticəsidir. Azərbaycanda korrupsiya legal xarakter alır. Yəni, Sovet dövrünü yaşamışıq və o dövrdə də korrupsiya vardır, rüşvətxorluq vardır. Xüsusilə, Heydər Əliyev hakimiyyətə gəldikdən sonra Azərbaycanda rüşvətxorluq və korrupsiyanın miqyası genişlənmişdir. Ancaq o dövrdə rüşvətxorluq və korrupsiya legal deyildi, aşkar deyildi. Yəni, bu proses gizli aparılırdı. Ancaq indi Azərbaycanda hakimiyyətdə olan qüvvə korrupsiyanı, rüşvətxorluğu faktiki olaraq legal fəaliyyət növünə çevirir və ən dəhşətli hal bundan ibarət. Dünyanın harasında hansısa bir oğruluqdan, hansısa bir maliyyə vəsaitlərinin mənimsənilməsindən, qeyri-qanuni fəaliyyətdən, rüşvət verilmədən və digər məsələlərdən bir sənəd açıqlanırsa, mütləq orada Azərbaycanın adı ön sırada çəkilir və Azərbaycan hakimiyyətinin, Azərbaycan hakimiyyətinin ən yüksək eşelonunda olan şəxslərin, ailələrin bu prosesdə əlinin olduğu, bu prosesdə iştirak etdiyi, bu prosesin əsas aparıcı qüvvələri olduğu ortalığa çıxır. Bir tərəfdən Azərbaycanın varidatı talan olunur, qarət edilir, Azərbaycandan çıxarılır. Digər tərəfdən Azərbaycanın beynəlxalq imicinə ağır zərbə dəyir. Hal-hazırda elə bir vəziyyət yaranıb ki, özünə hörmət eləyən siyasi xadimlər, dövlət rəhbərləri, deputatlar, kongresmenlər, senatorlar Azərbaycan hakimiyyəti ilə əlaqələrdən qaçmağa, Azərbaycan hakimiyyət nümayəndələri ilə münasibətlərdən çəkinmək məcburiyyətində qalıblar. Bu da Azərbaycan hakimiyyətinin adının bir çox korrupsiya qalmaqallarında hallanması və Azərbaycan hakimiyyəti tərəfindən küllü miqdarda vəsaitlərin əldə olunması, böyük korrupsiya nəticəsində ölkədən milyardlarla vəsaitin çıxarılması və digər məsələlərlə bağlıdır. Təbii ki, bu artıq Azərbaycan üçün çox böyük bir ümummilli problemə çevrilir. Hətta Qarabağ probleminin həllinə Azərbaycan hakimiyyətinin bu davranışı
mühüm təsir göstərir. Azərbaycan vətəndaşları əgər Azərbaycandan köçüb getmək zorundadırlarsa, erməni millətindən olan Azərbaycan vətəndaşları, Qarabağda yaşayan ermənilərin biz Azərbaycan kimi bir dövlətin tərkibində ola bilmərik deyə açıqlamaları inandırıcı görünməyə başlayır. Ona görə Azərbaycan hakimiyyətinin apardığı siyasət nəinki Azərbaycan xalqının qarət edilməsi, nəinki Azərbaycanın firavan inkişafının qarşısı alınması, eyni zamanda Qarabağın işğaldan azad edilməsi istiqamətində diplomatik addımların qarşısını alır və diplomatik sahədə, siyasi sahədə də Qarabağın işğaldan azad edilməsinə mane olan amillərdən birinə çevrilir. Ona görə biz bu məsələlərlə bağlı fikirlərimizi zaman-zaman deməliyik və bu mövzuların gündəlikdən çıxmasına yol verməməliyik, bununla barışmamalıyıq. Çünki oğurlanan vəsaitlər bizim vəsaitlərimizdir. Oğurlanan gələcək bizim gələcəyimizdir. İşğal altında olan ərazilər bizim ərazilərimizdir. Yəni biz bu məsələlər barədə düşünməliyik ki, Azərbaycan hakimiyyətindən bunu tələb etmək bizim haqqımızdır. Və hakimiyyət də heç də düşünməsin ki, biz bunu yalnız öz zallarımızda, bəyanatlarımızla, yazılı açıqlamalarımızla, şifa açıqlamalarımızla tələb edəcəyik. Azərbaycan xalqının öz haqqının tapdalanmasının qarşısının alınması uğrunda mübarizəyə qalxmaq, toplaşmaq hüququ var, mübarizə aparmaq hüququ var, üsyan etmək hüququ var. Hətta bu hüquqlar Azərbaycan Respublikasının konstitusiyasında tanınmış hüquqlardır. Və bu hüquqlardan istifadə edərək Azərbaycan hakimiyyətini nəhayət antimilli siyasətə son qoymağa məcbur etməyə nail olacağımız da, olacağımız gün də uzaqda deyil və bu yolda sizin hamınıza uğurlar arzu edirəm. Hacıbəy müəllim rəhbərliyi etdiyi partiyanın adı Vahid Azərbaycan Milli Birlik Partiyasıdır. Mən xarici dedim, məncə səfirəm olsa mən deyirəm. Deməli, Milli Strateji Düşüncə Mərkəzinin keçirdiyi bu tədbir əhəmiyyətli bir tədbirdir. Burada Hacıbəy müəllimin də qeyd etdiyi kimi Azərbaycan Xalq Hərəkatında iştirak etmiş, Müsavat Partiyasının müxtəlif strukturlarında təmsil olunan şəxslər, bitərəf şəxslər iştirak edirlər və eyni zamanda mətbuat vasitəsilə burada səsləndirilən fikirlər Azərbaycanda geniş yayılacaq və düşünürəm ki, biz həm bu istiqamətdə, həm qeyd etdiyim digər sahələrdə öz mübarizəmizi gücləndirməyə nail olmalıyıq. Milli Strateji Düşüncə Mərkəzinin keçirdiyi bu tədbirə görə başda səbəb olmaqla Milli Strateji Düşüncə Mərkəzinin hər bir üzvünə bizdən təşəkkür düşür və bugünkü bu toplantıda iştirak edən hər bir müsavatçıya, hər bir qonağa da Müsavat Partiyası adından təşəkkür edirəm ki, Azərbaycan üçün tarixi yüklü bir məsələnin müzakirəsində gəlib burada iştirak etmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. İşe görə təşəkkür edirəm, Arif Bey. Çox sağ olun. Sualı olan, qeydə olan varsa, onu da dinləməyə, cavablandırmağa hazırım. Yoxsa hamıya hər şey aydın. Çıxırım etsən yoxsa mən hamınıza bir daha təşəkkür edirəm. Məncə bu mövzunun əsas istiqamətləri ilə bağlı danışdıq. Məncə bu mövzu elə bir mövzudur ki, bunun hər bir istiqaməti ayrıca bir tədbirin mövzusuna çevrilə bilər. Mənim sadaladığım istiqamətlər, Hacıbəy müəllimə toxunduğu mövzular, Arif bəyin toxunduğu məsələlər hər biri həddindən artıq önəmli məsələlərdir və Azərbaycan xalqının bugününü və sabahını, tarixini müəyyənləşdirən məsələlərdir. Bir daha qeyd olundu ki, korrupsiya sadəcə bir rüşvət məsələsi deyil, korrupsiya sadəcə bir qrup adamın varlanması, xalqın bütün sərvətinin mənimsəməsi də deyil hətta. Korrupsiya bir müstəqil dövlətin öz müstəqilliyini faktiki məhdudlaşdırılması və o dərəcədə ciddi məhdudlaşdırılmasıdır ki, itirilməsinə qədər də gətirib çıxara bilər. Korrupsiya bir dövlətin müstəqilliyinin mahiyyətini sıradan çıxartmağa qadir bir bəladır. Və bunu istəyən qüvvələrin olduğunu da söylədik. Bir dövlət olaraq, bir imperiya olaraq Rusiya bu prosesin başında gəlir və
Dünyada müxtəlif qüvvələr də bu vəziyyətdən yararlanmağa çalışırlar, bunu da qeyd etdik. Amma iki məsələni də qeyd etdik ki, birincisi, dünyada fərqli tendensiyalar başlayıbdır. Dünya dəyişməyə başlayıbdır. Müəyyən qüvvə mərkəzləri dərk ediblər. Rəsulzadənin o zamanında söylədiyi sözləri də dərk ediblər ki, dünyanın bir hissəsi pis, digər hissəsi yaxşı ola bilməz. Dünyanın bir hissəsi firavan, digər hissəsi ac yaşaya bilməz. Dünyanın bir hissəsi azad, digər hissəsi isə taxtlar altında, kölə vəzində yaşaya bilməz. Bu dərk olunmağa başlayır. Yəni, artıq təkcə ideyalar, dəyərlər məsələsi kimi yox, hər bir insanın maraqlarına toxunan bir məsələ kimi korrupsiya, terror və digər bəlalar qəbul olunmağa, dərk olunmağa başlayıbdır. Və həmin qüvvə mərkəzləri dünyanın müsbətə doğru dəyişmək üçün adımlar atırlar. Dediyim kimi, təkcə dəyərlərə görə yox, elə öz maraqlarından da çıxış edərik. Amma onu da qeyd elədik ki, hər bir xalqın taleyi ilk növbədə onun üzərindədir. Hər bir xalq öz taleyini özü müəyyənləşdirməlidir. Və dünyanın yaxşılaşması, dəyişməsi, müsbət istiqamətdə ilərləməsi üçün hər bir xalq öz mövqeyini, fədakarlığını ortaya qoymalıdır. Fədakar, qəhrəman Azərbaycan xalqı azadlığa, demokratiya, haqqa, ədalətə bağlı olduğunu çoxmillilik şərəfi tarixində hər zaman sübut edibdir. Və son 100 ildə də hər fürsətdə öz milli iradəsini ortaya qoymaqla sübut edibdir. Mən bunun adını müsavat xətti kimi qiymətləndirirəm, müsavatçılıq kimi qiymətləndirirəm. Söhbət sadəcə bizim doğma partiyamızdan getmir. Özü də böyük qüvvədir, həlliyyəçi qüvvədir. Bütövrdə müsavat ideyası, müsavat ideologiyası, müsavat cərəyanı Azərbaycanın, regionun və bütün dünyanın yaxşılaşmasına çalışan bir xətti. Və bu xətti qəbul edən, bu xəttin gerçəkləşməsini istəyən qüvvələr burada toplaşıblar, onların müəyyən səs toplaşıbdır. Hesab edirəm ki, mübarizəmizi, fəaliyyətimizi davam edəcəyik və konkret istiqamətləri də müzakirə etməklə hədəflərimizə yaxınlaşmaqda davam edəcəyik. Bir daha təşəkkür edirəm, uğurlar arzulayıram.